Dəfələrlə müraciətlər eləmişik, yazılı sürətdir, bu şəkildə. Dəfələrlə qəbul olunmuşdur. Heç bir nəticə yoxdur. Yalan vədlər verirlər. Yalan vədlərlə gətirdilər evlatlarımızı. Günahsız yerə həbslərə məruz qoydular. Bəsdir, yetər məhkəmələrin saxlanılığı. Bəsdir, yetər prokurorluq orqanlarının saxlanılığı. Bəsdir, yetər polislərin yalan ifadələri. Yuxarı instansiyalarda özlərdir, aşağı instansiyada. Ona görə bu məsələ buxarmışdır, böyük. Bəsdir, yetər. Əsli yetər. Gəncə məhbuslarına azadlıq. Gəncə məhbuslarına azadlıq. Azadlıq. Gəncə məhbuslarına bir mənalı azadlıq. Onlar tamaşaçıdırlar, terrorist deyirlər. Terroru dövlət qurumları özləri yaradıblar, özləri bu iqtisası törədiblər. Mən iki polisi qətlə yetirib, tamaşaçı qismində iştirak edən gəncləri cəlb ediblər. Həbslərə məruz qoyublar, işgəncələrə məruz qoyublar. Azad olmalı, bir mənalı bütün gənclər oradan azad olmalı. Günü bugün bizim balalarımız indi Allah heç kim o yolu görsətməsin. Pis yaxşı zindandadır. Gəlin o iki dənə polis polkovnikinin, iki dənə rəis müavininin açıqlamasını verin. Verin görək onlar niyə qətlə yetirilib? Kim tərəfindəndir bu sifariş? Kimin sifarişidir, kimin göstəricisidir bu? Bu sifarişin bu arxasında duran hansı məmurlardır? Taqətimiz qalmayıb bu yollarda da. Polislərin qanı hələ də yerdə qalır. O polislərin qanı bir şahin elə düzgün oğlan idisə da, mil demək onu, kalorcum döylü o ad ona, elə bir düzgün qanun çıxardan idisə da, sən nə bilirdin ki, sən orada vaxtından əvvəl gəlib orada çəkiliş aparırdın. Deməli, sən bunun sifarişini bilirsən, sən bu qatilin iştirakçısını bilirsən kimdir, bu cinayəti törədən kimdir və ondan da vaxtından əvvəl gəlib orada sən çəkiliş aparırsan. Və gəncəllərə də deyirsən ki, gəncəllərin uşaqları terroristdir, nə bilim filandır, terrorist sizin özünüzsünüz, hər şeyi yaradan sizsiniz. Devlətdən torpaq istəmirik, su istəmirik, devlətdən iş yeri istəmirik. Yetər öz qazancımız özümüzə, versin balalarımızı. Gəncə məhbuslarına azadlıq! Verin balalarımız üçün haqsız duran, verin balalarımızı. Bütün saxta ittihamlar, bütün məhkəmələr saxta, bütün prokurorluq orqanları saxta, bütün aparılan bu 10-10 ayda aparılan işin hamısı saxtadır. Niyə salıblar? Bak, Gəncədə bir belə adam cam orada, hamısı vurdular bizim uşaqlar. Bunu öldürən də bilinir, ölən də bilinir. Bizim balalarımızı niyə bu günə qoyurlar? Bizim günahımız nədir? Biz də Azərbaycanın vətəndaşıyıq. Biz balalarımızın azadlığını istəyirik. Biz bağlı olmuşuq bu qapılara gəlmək, biz yenə də özümüzü tuturuq dövlət başçımızın qapısına gedirik, onun qapısını döyməyə, bəlkə o bir əlac edir. Bu son qoya bu haqsızlığa. Yürüşə zaman başlayarsınız. Elə bax, indi yığışıb gedirik, lakin polis əməkdaşları artıq bir-birinə xəbər verirlər, yenə bizim qarşımıza almağa tədbir görürlər, yəqin ki, çox güman ki, qoymayacaqlar, yenə qağımızı kəsəcəklər. Biz artıq bilmirik ki, bu ölkədə kimə ağız açıq, nə deyək. Haqsız olaraq, günahsız olaraq bizim balalarımızı tuturlar, bir-birindən ağır maddələrlə itiham edirlər. Atalarını istəyirlər, bax, haqsız uşaqlar, nə balalarlar, elə dəhşət görürlər, kütübə yaxsan qoymaq, kütübə iş veriblər, uşaqlarımızı zona göndərirlər, bunu hamısını göz yumurlar. Kimsə buna cavab verəcəkdirmi? Kimsə bizi eşidəcəkdirmi? Bir əlac edəcəkdirmi? Nə üçün axı bu gəncə hadisəsi belə qaranlıq qapalı qalıb, bir tərəfli baxılıqdır, bir belə uşaqlar da günahsız, sanki elə torba tikib atılır. Ölən də bilinir, ölən də bilinir, öldürən də bilinir. Bizim uşaqların günahı nədir? Bizim uşaqlarımızın günahını istəyirik sizdən. Bizim uşaqlarımızı günahsız nəyə görə çağırmışsınız? Bir il iki aydır, mənim evlatlarım baba, dədəsini istəyir, atasını istəyir, mən neyiniyim, mən dərdimi kimə deyim, mənim uşaqlarım kimisə bu gəncə hadisələri kimisə qurbanı olub, nə oldu? Bir belə uşağı tutub içəri nəyə görə salıblar? Bizim gəlsinlər, uşağımızın günahını bizə desinlər. Biz dözə bilmirik, valideyni, sizin evladınız yoxdur, siz atana dönsünüz. Biz evlatlarımızı istəyirik, biz bu dövlətin vətəndaşıyıq. Biz dövlətdən biz balalarımızı, evlatlarımızı istəyirik. Günahsız evlatlarımız həbs olunubdur. Bir il, üç aydır. Biz küçələrdə qalmışıq, balalarımız dörd divar arasında. Prezidentdən tələb edirik. Bizim prezident bizim səsimizə səs verməlidir. Prezidentdən tələb edirik ki, bizim evlatlarımız tezliklə azad olsun. Gördünüz? Belə şey ola? İnandıq sizə, sakitəsi naxayaqsız deyil. Tələb edin. Tələb edin. İdi arma.
14 aydı indi araştıra bilmədikləri ittiham haqqını 14 aydı 28 günə bizim qrupun 11 uşağı 11 uşağını götürdülər, hamısını göndərdilər həbsxanaya. Bizim balalarımız həbsxana uşaqları da ölür. Xahiş edirik, devlətimiz buna ciddi araşdırsın, ciddi baxsın. Saxta ittihamlar, saxta prokurorluq, saxta məhkəmələr, hamısı saxtadır. 28 günə 11 uşağın 19-20 yaşında uşağın talihi həll olunmur. Əgər elə bir tez həll olunursa da, niyə 14 aydır bunu araşdıran bunlar? Azadlıq! Bizim bütün Gəncə məhbuslarına azadlıq tələb edir. Saxta qurumlar, saxta ittihamlar azad olmalıdır bütün Gəncə məhbusları. Bütün dövlət qurumlarının hazırlanmışdır, çünki bir ictihaşdır, çünki yaradılmış bir terror aktıdır. Qaz xalqına qarşı hazırlanmış terrordur. Azad olmalıdır Gəncə məhbusları. Bir mənalı olaraq ölkədə haqqa nələt bərpa olmalıdır. Bu haqsızlığa söngü olmalıdır. Son, azadlıq. Gəncə məhbuslarına azadlıq. Çox xahiş edirəm, tələb edirəm, mənim uşağımı azad elə, əziz oğlu, Mahir, əziz oğlu. Bu açıq aşkla bizə ada qorxu gəlir. Deyək ki, bir bağı arvaq bizim üstümüzə çökəcək ki, Rüşvət qorlar, cinayətkarlar, quldurlar ölkəsidir. Bizi quldurlar idarə edirlər. Biabırçılıqdır. Belə ölkə ola, belə dövlətçilik ola, şərəfsizə. Gəncələr deyiblər Gəncədə, Qurbanov Həbir. Qurbanov Həbir, 7 dənə statya qovla, silah qovla. Mən uşağım heç, terör, bilmir nə olan şeydir. Hamısını cazırıqları, mən hamısını çıxardırlar. Azadlı istəyirik biz balalarımız, xəstədir çərdə, dərman başmaqdan ölmüş. Təxribətə qaldırır cəmatı, qaldırır, nəyə qaldırır, qan köhnəyə qaldırır bu adam bunu. Bunun barəsini kim ölçü götürəcək? Baş prokurorluq. Bravo, cinayət açılmalıdır. Gəncə xanımlarını təhqir elədiyinə görə ona birbaşa cinayət açar. Buradan müraciət edirik bütün orqanlara. Onun axtarışına verilsin və biz məhkəməyə müraciət edəcəyik. Gəncə xanımlarını təhqir eləyib öz Facebookunda yazdığı sözlərə görə o cavabda olmalıdır. Və birbaşa cinayət məsuluna cəlb olunmalıdır. Gəlirlər qovluyurlar. Nəyə görə qovluyursunuz? Öbürünüzün qalanını çıxsanlar qovluyurlar. İnşallah Həmə dövlət təhqir edir, bəyin qabanlar qoyacaq. Sizə nə hədə qorxu gəlir? Bu, bizim birincisi təhqir edir burada və hədə qorxu gəlir ki, kimsə bu qadınların öhdəsindən gələcək, öhdəsindən gələn olmayacaq burada. Mən bir sürü bir tağım arvaq bunların qabanına salacaq, onları bilmirəm, saç yoluya mı salsın və yaxud da ki, nəyə mi salsın? Hələ bir qadın deyək ki, bir qeyrətli kişi yoxdur bunların qadınların sizin. Bu deməkdən nə demək istəyir? Bu kişilərimizin qeyrətinə toxunmaq istəyir bu. Qandan deyir bu. Nə deməkdir bu? Kimsə ölçü götürməlidir bunun barəsində? Qoy baş prokurorun özü, Dövlət Təhlükəsizlik Xidməti, Daxili İşlər Naziri, Vilayət Eyvazov, Əli Nağıyev, ölçü götürün bunun barəsində, xahiş edirəm. Ölçü götürün. İndi gəlirik prezident administrasiyasına görə hansı məmur şəxs bizi qəbul edir. Qəbul eləsin, köməkçilərimiz, səmir yozlarını istəyirik biz. Köməkçilər qanadır da, o köməkçilər də utanır bizim qabağımıza çıxmağa, biz də utanırıq. Bir özü çıxsın bizim qabağımıza, məmurun kimsə özü çıxsın bizlə bir danışsın. Belə şey olar. Yox, bizim günahkar qarılar, bizim evlatlarımızı tutmuşsunuz, biz nətər günahkar ola bilərik, biz nətər evdə otura bilərik, evdə otura bilmirik. And olsun Allah əzəbimiz görürənimdir, bizim uşaqlarımızı bıraxın da. Belə zülüm olar, öldürən də bilinir, ölən də bilinir, belə zülüm olmaz. Ay prezident, bəs sən bizim prezidentimizsən, sana səs vermişik. Bizim balalarımızı azad edin də, bilirsiniz ki, bizim balalarımız günahsız qurbandır. Günahsız qurban gedir bizim baladır. Bir, iki ayda. Gedək balalarımız, yaxşı ilə qarşıda. Gedək balalarının başına dön, nəyə görə döksən bura? Qoymalar, ey bir ağzım açamdan uşaq. Cəhənnəmə. Bəsdir.
Ekspertlərləri yalan, hakimlər bilə-bilə buna göz yumurlar və tamaşaçı qismində iştirak edən gənclərin 8 il, 10 il, 15 il azadlıqla məhrum edir. Bu dövlətin qurumlarının birbaşa öz xalqına törətdiyi, yönətdiyi bir terrordur. Açıda iştirak edən, terror edən bir nəfərdir, o da cəzasını alır. Adı bir də görürsən, elə olmaz, çox işkəncə verirlər. Elektron su tökürsünə elektron şok verirlər. 5 dəqiqədən bir deyirəm, amma ürəyəm sıxıldı, təzən su töküb bir verirlər. Belə olmaz bu maddələr nəyə görə qoydu, nə qədərlər dözək ta. Yollarda qalmışıq, imkan yoxdur. Allah var gövdə, heç olmazsa xəstəliyə tutmaq mükələ gedir. İndi də küçələrdə yatacaq, mən qalmağa yerim yoxdur şəxdə. Mən küçədə yatacaq. Gəlib harada lazımdır, yatacam orada. Mənim yerim yoxdur. Mən bu balama görə küçədə yatacam. Buna da baxırlar, baxırlar, baxmırlar da yenə özləri bilərlər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.